Show biznesde yeni qalmaqal. Rap ve meyxana karşı durması. Hüseyin Derya meyxanaçılar hakkında sert danışdı. Yemek adı sənətə qoyulmaz. Əftə bezərdi, bu nə bilim, ərişdə qurusudur. O zaman meyxanaçılara getdinən ki, gebinə əftə bezərdi, görüm deyəcək. Meyxanaçıların Deryaya cevabı nə oldu? İstəyirlər, mən özüm də qoşulub deyirəm. Hüseyin Derya öz sənətinə yemek adları qoysun. Qalmaqallar, eksklüziv müsahibələr, yerli və əcnəvi ulduzlar, incə sənətdən.